Yanvarın 26-sında Bakıda Marriott Otel Bulvarda Kalça Diz Ortoplastika Assosiasiyası və Azərbaycan Tibb Universiteti Travmatologiya və Ortopediya Kafedrasının birgə təşkilatçılığı, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, Azərbaycan Tibb Universiteti və Türk Travmatoloji Birliyi Mərkəzinin dəstəyi ilə 22-ci təməl artroplastika kursu keçirilib. Bu kurs xüsusən but çanaq və diz oynaqları artroplastikası üzrə təlim almaq istəyən gənc həkimlər və biliklərini yeniləmək istəyən mütəxəssis ortoped travmatoloq üçün nəzəri biliklərlə yanaşı maket sümüklər üzərində praktik tətbiqlərə bilik və bacarıqlarının yenilənməsi üçün təşkil edilib. Kurs iştirakçılarına artroplastika üzrə təcrübəli mütəxəssislərin töhfələri ilə dəyirmin masa ilə yanaşı, həm də təqdimatlarda praktiki və nəzəri müzakirə imkanları da yaradılıb. 2 günlük kursda Azərbaycan və Türk həkim kolleqaları yenilənmiş interaktiv proqramda iştirak edəcəklər. Bu kurs çox böyük əhəmiyyət kəsb eləyir. Gördüyünüz kimi bu çıxışlardan da bu böyük oynaqların süni oynaqla əvəz elənməsi sistemi baxmayaraq ki, 50 ildən artıq üzrə tətbiq olunmağa başlayır. Getdikcə təkmilləşir, yeni sistemlər gəlir, yeni dizaynlar meydana çıxır, ancaq yenə də həll olunmamış məsələlər var. Fərdi yanaşmalar, ağırlaşmaların xüsusiyyətləri, cinslərdən asılılıq, ona görə də bu təkmilləşmə davam edəcəkdir sonsuzluğa qədər. Bu kursların da böyük əhəmiyyəti var bu mənada ki, gənc həkimlərin təməl yapan bu protezləri başlamağa ki, yəni ilk dəfə başlayan həkimlər üçün ki, təməldən səhvlər olunmasın. KADAT dediyimiz Kalça Diz Artroplasti Derneği'nin başkanıyım. Yani kalça ve diz eklemlerine yapılan suni protezlerin Türkiye'de daha iyileştirilmesi, eğitiminin verilmesi ile ilgili kurulmuş bir dernek. Bu dernek her sene 2 tane kurs yapar Türkiye'de. Bunlardan birini de bu sene Azerbaycan'da yaptık. Niye Azerbaycan'da yaptık? Çünkü hem Azerbaycan'daki aynı şekilde kalitenin, eğitim kalitesinin yükselmesini istedik. Hem de buradaki dostlarımızla, bizde eğitim görmüş kardeşlerimizle ilişkiden dolayı yaptık. Burada 22. artroplastik kursunu, temel kursunu yapıyoruz. İnşallah bu bir ilk olacak. Bundan sonra da Azerbaycan'da Türk-Azeri ortak kongreleri, toplantıları devam edecek. Bugün ülkemizde, Bakı'da büyük bir tedbir geçirilir. Bu Türkiye Ortopedi Derneği'yle, Diz Kalça Kadık Derneği'yle birlikte, bizim Tibb Üniversitesi'nin Travmatoloji Kafedrası'nın birlikte teşkil ettiği temel ortopedi, artroplastika kursudur. Yüzün üzerinde iştirakçıları vardır. Bugün bu toplantıda 20'nin üzerinde Türkiye'nin en önde gelen bu ayanlardan profesörler iştirak edir ve bugünkü günde hem nazari hem de pratiki olarak maket üzerinde işler yaparılacak ve bu da bizim için yeni başlayan travmatologlar için ve özünü geliştirmek isteyen travmatologların iş hayatında büyük destektir.